Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizlərə həmişəki kimi ucuz bir qiymətdə təklif olunan bir mənzili sizlərə təqdim edirəm. Mənzilimiz yerləşir Qurtuluş 93 Baxçalı evlərdə. Kupçalı mənzildir dəyərli izləyicilərimiz. Diqqətlə baxın, 3 otağa düzəlmə, əla təmirli, köç yaşa vəziyyətində olan, hər bir şəraiti olan bir mənzili sizlərə təqdim edirəm. Videonun əvvəlindən də qiyməti qeyd edim ki, 63 min manata. Deməli, mənzilimizin giriş hissəsi evə daxil olduqda sol hissədə yerləşir evin sanuzeli tam təchizatdır. Qurtuluş 93 yaşayış kompleksindədir, 50 kvadrat metr sahəsi var, 3 otağa düzəldilib. Zal mətbəx stüdyo şəklindədir, yəni paltar yanı, mətbəxin mebeli, hamamın aksesuarları, kombinin batareyalarına kimi hamısı var, hazır vəziyyətdədir. Bugünkü gündə Qurtuluş 93-də liftli, yaşayışlı, kupçalı binada yerləşən ən ucuz təklif olunan mənzillərdən birini sizlərə təqdim edirəm. Mənzilimiz birinci mərtəbədə yerləşməyinə baxmayaraq yerdən haradasa 10 daş köşüdədir, hündürdür və yataq otaqları. Yataq otaqlarının hamısı genişliyi yaxşıdır, rahat şəkildə mebel avadanlığı yerləşəcək. Parka yaxın binaların birində yerləşir, Sabah Arenanın yaxınlığında, məktəb, litsey, hazırlıq kursları, əyləncə, ticarət mərkəzləri və şəhərə intensiv hərəkət edən marşrut xətti fəaliyyət göstərir. Çox gözəl, əla bir yerdədir, Duz Gölünün havası olan hündür bir yerdə yerləşir. Bir daha da qeyd edirəm, mənzilimiz liftli, kupçalı binadadır, mənzilin də hazır kupçası əlindədir, 50 kvadratlı 3 otağa düzəldilib, 63 min manatla təklif olunur. İstilik sistemi mərkəzi qazanxana hesablanır, qaz xətləri çəkilib, yaxın zamanda qaz veriləcək. İzlədiyiniz üçün sağ olun, salamat qalın.